Salam gençler. Bugün başlayacaq cədvəl informasiya modelini modelləşdirmə bölməsinə. Vaxt itirmədən elə birinci bölməmizdən başlayaq. Birinci sualımız deyir, cədvəl informasiya təqdim olunan formasına görə modellərin növlərini müəyyən edək. Buna D variantı ilə gedir. Maddi və informasiya modeli gözümüzün qabağındadır. Statik dinamik zamana görədir. Bunlar ümumiyyətlə yoxdur. İnformasiya statikdə yoxdur. İkinci zaman amilinə görə bu təbii ki, nə olacaq? Dinamik və statik olacaq. D variantı. Yine formal təsviri, təcrübə, imitasiya bu belə deyək sahələrdir. Tədris elmi texnikada, həmçinin maddi və informasiya isə təqdim olma formasıdır. Üçüncü, modeli yaradan obyekt necə adlanır? Modeli yaradılan obyekt baxaq. Orijinal adlanır. Standart, mənbə, tip, surət ümumiyyətlə belə bir şeylər modeldə yoxdur. Hansı halda modelləşdirmədə istifadə şərt deyil? İnsan daxil orqanın ümumi görünüşünü təsvir etdikdə bəli bu ola bilər. Çünki bunun bir model olmalıdır. Yəni bu reallıq etmək mümkün deyil. Yəni sağ insanın daxil orqanlarının görünüşünü təsvir etdikdə. Həll yolu məlum olmayan riyazi məsələlərdə bəli burada istifadə etmək şərt deyil. Çünki əgər bir məsələnin həll yolu yoxdursa, onun modelin qurmaq mümkün olmayacaq. Həll yolu olmalıdır ki, onun modeli qurulsun. Və digər variantlara baxmağa lüzum yoxdur. Yeni təyin hazırlanmasında olmalıdır. Maddələr, moleküllər, hamısı plan olmalıdır. Beşinci istifadə sahəsinə görə modellərin hansı növləri var? Cədvəl, ağac, qraf, xeyir, sözlə təsvir, cədvəl, sxem, şəkil modellər bu informasiyanın növləridir. İstifadə sahəsi deyil. Bu da deyil. Belə bir şey ümumiyyətlə yoxdur. Statik dinamik zamana görədir. Tədris, elmi, texniki, təcrübə, imitasiya modelləri bu bəlli istifadə sahəsinə görədir. 6. Bir informasiya modelinin növü deyil. Söz, sxem, qlobus, cədvəl və şəkil. Qlobus təbii ki, model növü deyil, yəni informasiya modelinin növü deyil, maddi modeldir. 7. Hansı informasiya modelinə aid deyil? Yenə eyni tipli sual. E, Cədvəl informasiya modelinə aid deyil. Başlıq sətri var. Til. Bəli, burada til olmur 7-ci sualda. 2-ci 8. Bunlar artıq bu misallar biraz həm vaxt da bu 8-ci sualın yarısı da bu tərəfə düşüb. E, Deməli, bu tipli suallar məntiq cədvəl qurmaqla həll olunur. Ona görə baxaq 8-ci sual ilə burada bir dənə kiçik bir cədvəl quraq. Deməli, Yusif biraz kiçik yazaq. Yusif, Elşən, Xədicə, Ayan və Turanə. Bu tipli suallar hökmən cədvəl formasına salınmalıdır və cədvəl formasına salınandan sonra həll edilməlidir. Baxaq görək, başqa nə deyir burada? Bunlar deməli adları bir tərəfdə yazırıq. Yerdə qalan digər şeyləri isə, obyektləri isə sütunun üzərində yazırıq, yəni yuxarıda, sütunun başlıqlarında. Deməli, hərəsindən yalnız bir fənn olmaqla riyaziyyat, informatika, biologiya, tarix, coğrafiya. Bu fənlərdən olimpiyadaya yazılıblar və həmin bu olimpiyadaya yazılandan sonra Yusif ilə Xədicə Elşən Ayan bir sinifdə oxuyurlar. Deməli, Yusif ilə Xədicə, Ayan ilə isə Elşən bir sinifdə oxuyurlar. Bunlar ikisi birdir, bunlar ikisi bir. Yusuf informatika üzrə hazırlaşır. Aha. Yusuf, burada nə etməliyik? Hər bir sətr və sütunun bir dənə plus olmalıdır. Əgər Yusuf informatikanı hazırlaşırsa, deməli digərlərinə hazırlaşmır. Coğrafiya fənni üzrə olimpiyada hazırlaşan şagirdin oxu sinifdə, olimpiyada hazırlaşan başqa şəxs yoxdur. Deməli, Yusiflə Xədicə bir sinifdədir. Elşənlə Ayan bir sinifdədirsə, onda Turanə tək qalır. Deməli, Turanə bu sinifdən bir dənə gedir, o da coğrafiyaya gedir. Deməli, digərləri coğrafiyada ola bilməz. Daha sonra şərtin ardı yuxarıdadır. 9-cu. Tarixə hazırlaşan şəxs Elşən ilə sinif yoldaşıdır. Riyaziyyata da hazırlaşan Orxandır. Elşəndir, oğlandır. Deməli, tarixə hazırlaşan kimdirsə, Elşənin sinif yoldaşıdır. Elşənin sinif yoldaşı Ayandır. Deməli, Ayan tarixdədir. Onda bunlar ola bilməz.
Daha sonra riyaziyyata hazırlaşan oğlandı. Kim qaldı onda riyaziyyata hazırlaşan? Xədicə ilə Elşən qalıb. Oğlan da dediyinə görə biz Elşəni götürərik. Onda bunlar ola bilməz. Avtomatik onda Xədicəyə bura qalır. Bura da ola bilməz çünki plusu var. Bura qalır. Deyir kim hansı fənn üzrə gedir? İndi baxaq Yusif informatikadır. Elşən. Baxaq şirkətdə bizə nə deyir? Hə, deyir kim nəyə görə hazırlaşır? Yusifi biz informatika üzrə tapmışdıq. Daha sonra Turanı coğrafiya tapmışdıq. Burada ayın coğrafiya verib. A variantı səhvdir. B variantında Elşəni verib coğrafiya. C variantında informatika, Turanəyə coğrafiya tapmışdıq. Elşənə riyaziyyat, e, Ayan tarix tapmışdıq. Elşənin sinif yoldaşı Xədicədə biologiya qalmışdı. Deməli C variantı doğrudur. 9. Yenə Anar, Eltas, Nurlan, Vəkil və İman yarışda ilk 5 yer tutdular. Deməli bu sıralamaya görə Eltas, Nurlan, aha. Deməli Vəkil Eltasdan daha aşağıda yer tutub. Vəkil Eltasdan aşağıdadır. Deməli Eltas daha yüksək pillədə yer tutub. Tutaq ki, Eltas onda vəkildən yuxarıdadır. Anar isə anardan isə daha yüksək yer tutub. Deməli vəkil eltasdan aşağıda olub, anardan yüksəkdə olub. Nə Nurlan, nə də İmran anardan yüksək yer tutmayıb. Deməli İmran da, Nurlan da anardan aşağıdadır. İndi bilmirik hansı hansıdır. İmran axırıncı yer olmadı. İmran axırıncı yer olmayıbsa, deməli İmran Nurlandan daha öndə olub. Onda Nurlan 5-ci yer, İmran 4-cü yer, Anar 3-cü yer, Bəşir 2-ci yer, Eltaz da 1-ci, Eltaz da 1-ci yer. 1, 2, 3, İman 4, Nurlan isə 5, 9-da 10 cavab alacaq. A variantı ilə. 10-cu sual. Hündürlüyə turlama üzrə yarışda A, B, C, D, E, F, G, H, M daha doğrusu yarışıblar. Yenə bu da eyni tipli sualdır. Bəzən bu cədvəl yoxsa ardıcıllıqla tapırıq misalların həllini. Bizə deyir ki, deməli neçə nəfərimiz var? 3, 4, 5, 6, 7 nəfərimiz var. Deməli, B birinci olmayıb, amma A-dan yaxşı nəticə göstərib. Deməli, B birinci deyilsə, B ən yuxarıda ola bilməz. Amma B hardadırsa, A-dan daha yaxşı göstərib, nəticə göstərib. A, deməli, B-dən aşağıdadır. A-nın nəticəsi də C-dən daha yaxşıdır. Deməli, C A-dan da aşağıdır. C də A-dan yuxarılarda bir yerlərdədir. 1, o 2, hər neçədirsə. M yalnız Y-dən yaxşı nəticə göstərib. Deməli, Y sonuncudur. M də Y-dən daha öndədir. C dördüncü olub. C dördüncüdürsə, deməli B birinci ola bilməz. Üçüncü də ola bilməz. Çünki C-dən yuxarıda A olmalıdır. A-dan yuxarıda B. Onda belə çıxır ki, C birinci olub. B ikinci olub. A üçüncü. C dördüncü. 7 nəfərdirlər axı. 7-ci yer Y-dir. 6-cı nə yapır? M-dir. Onda 5-ci yerə adı çəkilmir burada. Onda 6-cı yerə, 5-ci yerə F qalır. Deməli, onda bizə də 5-ci yer kim tutub deyir? Olur F. 11-ci sual. Müəllim, sürücü, çilingər, mühəndis. Deməli, burada da yenə bu hissəni təmizləyək. Müəllim, sürücü. Deməli, cədvəlimizi qursaq, adlara baxaq. Birinci Adil, Eldar, Mişfiq, Əliyar. 4 nəfərdilər. Deməli, sürücü, müəllim, çilingər və mühəndis. İndi belə bir cədvəlimiz var. Deyir ki, indi ilk olaraq kafeyə sürücü gəlib. Sürücü kimdirsə ilk olaraq kafeyə o gəlib. Adil və Müşfiq də kafeyə birinci gəlib. Kafeyə birlikdə gəliblər. Deməli, Adil ilə Müşfiq sürücü ola bilməz. Çünki sürücü tək gəlib kafeyə. O zaman Adil ilə Müşfiq sürücü deyil. Müəllim də Əliyara zəng edib ki, yolda tıxacdayam. Deməli, Əliyar da sürücü deyil. Amma Əliyar ola bilər əslində. Deməli, Əliyar müəllim deyil. Çünki müəllim Əliyara zəng edib ki, mən tıxacdayam. İndi Eldar ilə Müşfiqin
sənətini tapaq, peşələrini tapaq. Hə, onda belə çıxır ki, Adil ilə Müşfiq müəllim də deyirlər. Çünki müəllim özü zəng eləyib ki, Əliyara, mən tıxaclıyam. Amma Adil ilə Müşfiq artıq kafedədirlər. Onda belə çıxır ki, Eldora nə qalır? Müəllim qalır. Eldara müəllim qalır. Onda avtomatik bunlar minus olacaq. Onda Əliyara bura plus qalır. Avtomatik bunlar olur minus. Əliyar da bəllidir. Əliyar sürücüdür. Daha sonra Eldar müəllimdir. İndi biz Müşfiq ilə digərlərini tapmalıyıq. Hə, Müşfiq də çilingər deyil. Müşfiq də çilingər deyilsə, onda Müşfiqə qalır mühəndis. Avtomatik bura çilingərə də qalır Adil. İndi bizə Eldarla Müşfiqi soruşur. Eldar oldu müəllim, Müşfiq oldu mühəndis. Müəllim və mühəndis A variantı. 12. Yenə bir məktəbin 5 məzunu Kənan, Əli, Mirzə, Zahir və Azər görüşüblər. Onların bəziləri cari ilin, bəziləri də əvvəlki ilin məzunları. Deməli, adlarını yenə yazsaq cədvələ düzəltsək. Deməli, Kənan, Əli, Mirzə, Məzahir və Azər. Burada yuxarıdan yazaq. Hı -hı. Azər və bir şey kim idi? Kənan. Adların artılığının önəmi yoxdur. Amma hamısı olmalıdır. İndi baxaq. Deyir ki, bunlar yarısı cari, indi hansılarsa cari ilin məzunudur, hansılar da əvvəlki ilin məzunudur. Onlar ixtisasca həkim, həkim, daha sonra jurnalist, proqramçı, memar və iqtisadçıdır. 5 dənə peşədir. İndi baxaq, iqtisadçı olan ya Əlidir, ya Mirzədir. Deməli, iqtisadçı olan ya Əli, ya Mirzədirsə, digərləri iqtisadçı ola bilməz. Onda bunlar avtomatik nədir? Məzahirdir, Adildir və Kənandır. Bunlar Azərdir daha doğrusu. Bunlar qısas ola bilməz. Mirzə də proqramist deyil. Mirzə də olur. Proqramist olmur. Daha doğrusu. Jurnalist əvvəlkinin məzunu deyil. Hə, Azər və Mirzə əvvəlki ilin məzunlarıdır. Əgər Azər ilə Mirzə əvvəlki ildirsə, deməli digərləri cari ildir. Deyir, jurnalist əvvəlkilərin məzunu deyil. Deməli, Azər ilə Mirzə jurnalist deyil. Azər ilə Mirzə jurnalist deyil. Həkim və memar cari ilin məzunudur. Deməli, həkim və memar da o zaman əvvəlki ilin məzunu deyil. O zaman həkim ilə ki, memar. Onda Azər də nə həkimdir, nə memardır. Memarlıq adıydı, buradaydı. Və Elzəmin Mirzədə nə həkimdir, nə memardır. O zaman Azərə qalır proqramist. Elə bizdən də onu soruşur. Mirzəyə qalır bura. Onda 50 iqtisadçı olmur. Bunlar da minusları düşsək. Daha bəs sana bundan başqa hesab tapa bilmirik. Deməli onda belə çıxır ki, Azər proqramistdir. Ona görə A variantı. 13-cü sual. 6 dost İlkin, Tahir, Elmir, Nigar, Əli, Azər faciə, komediya və melodram janrlarında tamaşada rol alıblar və rollar 2 nəfər olmaqla. Deməli 6 dənə 6 dostdular. O zaman biz cədvəli bu formada çəkə bilərik. Adları yuxarıdan yazaq. Dəqiqə. Aha, deməli peşələri bu tərəfdən yazaq, çünki yer yoxdur, o qədər də geniş. Deməli, adlar kimlər? 6 dənə ad olmalıdır.
Düzəldərik. Mhm. İndi adlara baxaq. Görək kimlər var. İlkin, Tahir, Elmir, Nigar, Əli və Azər. Faciə, komediya və melodram. İndi hərəsində də 2 dənə ola bilər. Deməli, hər adamın qabağında bir dənə, amma hər sətrin qabağında burada rolun qabağında 2 dənə plus olmalıdır. Tahir və Nigar heç vaxt eyni yerdə olmayıblar. Nigar komediyadadır. Əgər Nigar komediyadadırsa, deməli Tahir komediyada ola bilməz. Ay bir dəqiqə. Mhm. Tahir komediyada ola bilməz. Daha sonra ardınca baxsaq, Əli İlkinlər həmişə eyni yerdədir. Əli ilə İlkin həmişə bir yerdədir. Elmir ilə Tahir də bir yerdə deyil. Tahir melodramda deyil. Tahir melodramda oy. Tahir melodramda deyilsə, Tahir faciədədir avtomatik. Tahir faciədədirsə, Tahir ilə Nigar eyni rolda deyil. O zaman Nigar da burada deyil. Onsa Nigar ola bilməzdi bunlarda. Daha sonra baxaq görək. Faciədə rol alanları, faciənin olsa birini tapmışıq. Tahirdir. İndi baxaq görək. Əli ilə İlkin bir yerdədirsə, Əli ilə İlkin burada artıq ola bilməzlər. Çünki bir tərəfə 3 dənə plus düşəcək. Eyni şəkildə Əli ilə İlkin burada da ola bilməzlər. O zaman Əli ilə İlkin buradadır. O zaman burada artıq hamısı doldu. Çünki maksimum 2 dənə ola bilər. Daha sonra baxaq görək kim qaldı. Azər, bu tərəf yoxdur. Deməli, Azər ilə e, Elmir qaldı. Elmir ilə Tahir də heç vaxt eyni yerdə rol almayıblar. Deməli, burada Elmir də ola bilməz. Onda Elmirə qalır bura. Onda Azərə də qalır Faciə. Deməli, Faciə kim gedir? Tahir ilə Azər A variantı. 14. Mağazada müxtəlif rəngli qırmızı, yaşıl, göy və top alan Əsmər, Hikmət, Dəniz. Bunlardan Ömər ilə rastlaşıblar. İndi Ömər bunların toplarının rəngini soruşublar. Əsmər deyiblər ki, mənim topum qırmızıdır. Dəqiq cədvəli çəkməyə çalışaq. Aşağıdan çəkərik. Aha. Əsmər deyib mənim topum qırmızıdır, yaşıl top isə Hikmətindir. Demə bu fikirlərdən biri doğrudur, biri yanlışdır. İndi bizdə 3 nəfər var. Əsmər, Hikmət və Dəniz. Ömər bunlardan soruşur. Ona görə onun adını biz yazmırıq. Çünki Ömərin topu yoxdur. Topu olanlar, topların da rəngi göydür, qırmızıdır və yaşıldır. İndi əgər Əsmərin dediyimiz doğru qəbul etsək ki, Əsmərin topu qırmızıdır, əgər də bunu doğru qəbul etsək. Yaşıl top isə Hikmətindir. Onda Hikmətin yaşıl top olması səhvdir. Deməli, Hikmətdə yaşıl top ola bilməz. İndi Hikmətin dediyini doğru qəbul etsək, mənim topum göydür. O zaman Hikmətdə, bir dəqiqə, Hikmətdə göydür. Hikmət deyir ki, sonra göy top Əsmərindir. Əsmərdə həqiqətən göy top, yəni bunu biz onda yanlış qəbul etməliyik. Əgər, daha doğrusu, bir dəqiqə, yaşıl top isə Əsmərindir. Əgər Əsmərdə yaşıldır, deməli mən bunu yenə nə qəbul etməliyəm? Yanlış qəbul etməliyəm. Çünki Hikmət birincini düz deyib. Onda yaşıl top Əsmərdə deyil. Onda yaşıl top qalır Dənizə. Bunlar da minus onsuz. İndi Dəniz deyir ki, mənim topum yaşıldır. Doğrudur. Həqiqətən doğru deyir. Göy top isə Əsmərində xeyr, göy top Hikmətindir. Həqiqətən yanlış oldu. Hər üçünün deməli getdiyimiz yol doğruymuş. Əgər birində yanlış olsaydı, o zaman silib başdan fikirləri dəyişərdik. Yəni doğru yalanların yerini dəyişərdik. İndi buna uyğun olaraq deyir ki, bu topların hansı variantda kimin topu doğru verilir. Biz tapdıq ki,
Əsmərin topu nə rəngdir? Əsmərin topu qırmızı, Hikmətin topu yaşıl, Dənizin də topu göydü. Bir dəqiqə. Dənizdə yaşıl, Hikmətdə göydü. Yerin B variantı. Bəli. Keçdik 15-ə. 5 dost Murad, Kamran, Elvin, Rauf və Samir qonşu olaraq 5 mərtəbəli binanın müxtəlif mərtəbələrində yaşayırlar. Yenə bu mərtəbə suallar. Hı -hı. Bunları təmizləyək. Hı -hı. Deməli, mərtəbə suallarda yenə o bayaqki sual tiplərdə demək olar ki, eyni gedəcək. Məlumdur ki, bu 5 mərtəbədən 5 dostdan Murad, Kamran, Elvin, Rauf və Samir qonşu olaraq yaşayırlar. Kamran Elvindən daha aşağıdadır, Muraddan isə yuxarıdadır. Kamran Elvindən aşağıdadır, Muraddan daha yuxarıdadır. Samir orta, nə Rauf nə də Samir Muraddan yuxarıda yaşamır. Deməli, Rauf da Samir də Muraddan aşağıda yaşayırlar. İndi Samir orta mərtəbə. Orta mərtəbə o demək deyil ki, ən ortancıl mərtəbə. Yəni Samir aşağıda deyil. Deməli aşağıda olan kimdir? Raufdur ən aşağıda. Samir də burdadır. Vəssalam. Birinci mərtəbə 2, 3, 4, 5. Ona görə Elvin 5-ci mərtəbə hardadır? Aha, D variantı. Yəqin ki, uyğun gələcək. Bəli. Hamısı ödəyir. Keçirik 16-cı suala. Samirin ailəsində 6 nəfər var. Bunlardan deməli ən böyüyü, hə, dayı, aha, Bibi əmidən böyükdür, amma dayıdan kiçikdir. Ata-anadan böyükdür, Bibi anadan böyük deyil, ailədən böyük dayıdır. Onsuz variantlardır bu. Görünür, ən kiçiyi də Samirdir. Deməli biz bu ortadakı bu 4 nəfəri müəyyən eləməliyik. Deyir ki, Bibi əmidən böyükdür. Bibi əmidən böyükdür burada, amma burada B variantı böyük deyil. Ancaq B səhvdir. C də uyğun gəlir, D də uyğun gəlir, Y də uyğun gəlir. Qalanlar uyğun gəlir. Daha sonra ata-anadan böyükdür. A'da problem yoxdur. D'də problem var. Daha sonra Bibi anadan böyük deyil. Bibi də anadan böyük ola bilməz. Yəni kiçik olmalıdır. Ona görə C variantı getdi. Bibi anadan burada da böyük göstərib Y variantı da getdi. Deməli qaldı mənə doğru variant A variantı. Deməli Fərid Ləman, Rauf Sevinc və Orxan kinoya baxmaq üçün kinoteatra gediblər. Onunla birlikdə daxil olur və hərəsi orada 1, 2, 4, 5, 7 saat vaxt keçirirlər. Məlumdur ki, Ləman kinoteatrından hamıdan tez çıxır. Hamıdan tez çıxırsa deməli ən az Ləman 1 saat vaxt keçirir. Rauf Orxandan sonra kinoteatrdan ayrılır. Sevinç hamıdan çox vaxt keçirir. Deməli Sevincdə 7 saatdır. 1 ilə artıq 7 getdi. Fərid Ləmandan 3 saat çox qalır. Əgər Ləman 1 idisə, o zaman Fərid də 4-dür. Deməli Fəridin də saatı Fərid 4 saat. Deməli Ləman 1 saat, Fərid 4 saat, Sevinç 7 saat. Rauf da Orxandan sonra kinodan çıxır. Rauf isə Orxandan sonra. İndi yerdə qaldı hansı? 1 getdi, 4 getdi, 7 getdi, 2 ilə 5 qalıb. Əgər Rauf Orxandan çox sonra çıxıbsa, deməli Rauf daha çox qalıb. Raufda 5, Orxanda 2. Rauf neçə saat vaxt keçirir? 5 saat B variantı. 18. Milliyyətcə türk ərəb olan tələbələr ABCD fakültəsində təhsil alırlar. Deməli, cədvələ qursaq nə olacaq? E, A, B, C, D və Y tələbələri. İndi baxaq. Milliyyətcə türk və ərəbdilər və bunların aldığı təhsildə nədir? Riyaziyyat, informatika, fizika, tarix və hüquqdur. B ya fizikadadır, ya da ta hüquqdadır. B ya fizikadadır, ya da hüquqdadırsa, deməli digərlər riyaziyyatda, informatikada, tarixdə ola bilməz. D informatikada da deyil. D kimdirsə, informatikada deyil.
D ilə Y türkdür. Ərəblər isə burada təhsil alırlar. Ərəblər buradadırsa yerdə qalan üç ərəb. Deməli D ilə Y burada təhsil ala bilməz türklər. O zaman D ilə Y nə riyaziyyatda oxuyurlar, nə fizikada oxuyurlar, nə də tarixdə oxuyurlar. O zaman hüquqa qalır D. Çünki bir dənə qaldı. Avtomatik bunlar da o zaman olacaq minus. B-yə qalır fizika. B həqiqətən ya fizika ya hüquqdaydı. O zaman bunlar da olacaq minus. Baxıb görüm Y-yə də qalır informatika. Bunlar da olur. Minus və salam. Bizə də informatikanı soruşur Y. Ona görə Y tələbəsidir D variantı. 19. Agün, Sevinç, Samir, Hacı və Rəşad adlı 5 qrup yoldaşı bu rayonlara gedirlər. Deməli, yazsaq Aygün, Sevinç, Samir, Hacı və Rəşad. Bunlar 5 dənə rayona gedirlər. İndi kim hansı rayondandır deyir. Baxaq görək. İkinci rayon, 3, 4 və 5. Deməli, Bakı, Tovuz, İsmayıllı, Goranboy və Quba. İndi baxaq. Deyir ki, Agin və Sevinç ilk dəfə Bakıda qəbul olan zaman olublar. Universitetə qəbul olan. Deməli, Agin və Sevinç Bakılı deyirlər. Daha sonra Hacı və Rəşad isə Goranboy və Tovuza getməyiblər. Hacı ilə Rəşad nə Goranboyda olublar, nə Tovuzda olublar. Daha sonra Samir, Rəşad və Hacı isə İsmailliyə heç getməyiblər. Deməli, Samir, Rəşad və Hacı. Samir, Rəşad, Hacı. Heç vaxt İsmaillidə olmayıblar. Samir, Hacı və Rəşad. Hacı həmçinin Qubanı da görməyib. İndi kim hansı şəhərdəndir? Avtomatik Hacıya düşür bura plus. O zaman bura olur minus. Bura olur minus. Avtomatik Rəşada bura düşür plus. Bunlar da olur minus. Sonra Samir və Sevinç bir neçə dəfə Qubada və Tovuz. Deməli, bir neçə dəfə olublar da. Onlar orada yaşamayıblar. Gəzməyə gediblər. Samir və Sevinç bir neçə dəfə Qubada və Tovuzda. Deməli, Samir və Sevinç bir nə Tovuzlu deyirlər. Eyni zamanda da Qubadan deyirlər. Onsuz da Qubadan deyirlər. Samirə qaldı. Goranboy. Avtomatik buralar minus. Sevincə qaldı İsmayıllı. Avtomatik bura minus. Aygünə də qaldı Tovuz. 2000-də hansı şəhərdən də tapdıq? Varianta görə baxaq. Görək hansı variantda veriblər. Aygünü veriblər. Tovuz. Elə o da bir dənə variantdadır. D variantında. Başqa keçək 20-ci suala. 5 şagird Lalə, Orxan, Samira, Gülseyman bu yerləri tutublar. Yenə. Deməli, Orxan birinci yer tutub. Orxan 1-dir. Gülçin ilə Elman sonuncu deyil. Deməli 2, 3, 4 və 5-ci yerdə Gülçinlə Orxan yoxdur. Deməli Orxan olsa son deyil. Lalə Orxan qədər olmasa da digər şagirdin içərisində ən yaxşı Lalə bilir. Deməli Lalə onda ikinci olub. Gülçin Elmanı üstələyib və heç bir də sonuncu deyil. Deməli Gülçin üçüncü, Elman dördüncü, beşinci yerdə kim qalır o zaman? Samirə. İndi bizdən də Elmanı soruşur. Elman olub dördüncü. Y variantı. Keçə 21. Belə bir dostlar Leyla, Murad, Rəşad, Aygün, Ülqar bunlar heyvan saxlayırlar və heyvanların müvafiq olaraq 1, 2, 3, 4, 5 yaşları var. Onlar hər bir bu heyvanın yalnız birini saxlayır. Deməli, heyvanların içində bu cədvəlini də yaza bilərik əslində. Burası yerimiz biraz azdır burada. Cədvəlimizi bu tərəfdən quraq.
Deməli, 5 dost olmalıdırlar. 1, 2, 3, 4, 5. Bəli, Leyla, Murad, Rəşad. Deməli, Leyla, Murad, Leyla, Murad, daha sonra Rəşad, Aygün və Vüqar. Bunlar deməli 5 dənə it saxlayırlar. İt deyəndə yəni heyvan. Düz seçelim. Aha. Mhm. Deməli heyvanlardan it, daha sonra pişik, tısbağa, kirpi və dovşan var. Onlarla müvafiq olaraq birdən 5-ə qədər yaşları var. İndi yaşlarında üstündən qeyd edərik. Deyir ki, heyvanlar içərisində yaşı ən az olan kimdirsə Rəşaddır. Deməli, Rəşadın heyvanının bir yaşı var. Yazırıq qabağına. Acunun saxladığı kirpidir və onun 2 yaşı var. Deməli, Acunun heyvanın 2 yaşı var. O zaman kirpi başqa yerdə ola bilməz. Avtomatik bunlar minusdur. Daha sonra bunlara yəni lazım deyil bu hissələr. Aha. Murad itinə doğulan gündən baxır 4 ildir. Demək Muradda itdi və 4 ildir. Demək bunlar artıq iti başqa adam saxlaya bilməz. Yaşı ən çox olan heyvan Leylanın. Demək Leylanın heyvanın yaşı 5-dir. Onda Vüqara qalır 3. Dovşanın da 3 yaşı var. Deməli dovşanın 3 yaşı varsa, 3 yaşı olan Vüqar saxlayırsa, o zaman Vüqarda elə Vüqarın heyvanı soruşur. Dovşandır və 3 yaşı var. Demək olur C variantı. 22-ci suala baxaq. Evdən çıxarkən 4 qardaşdan Fuad, Musa, Səlim hər bir təsadüfən öz telefonu və saatını deyil, bir qardaşının telefonu və digər bir qardaşının isə saatını götürür. Hər qardaşın bir telefonu və bir saatı var. İndi baxaq. Deməli 4 qardaşdılar. Fuad, aşağıdan yazaq biraz. Deməli Fuad, Musa, Səlim və Nail. Deməli hərəsi evdən çıxanda yanlışlıqla başqa qardaşlarının telefonunu götürürlər və saatını götürürlər. İndi əgər eyni bir qardaşın telefonunu Fuad, saatını isə Musa götürüb. İndi hansısa qardaşın telefonunu Fuad götürüb, telefonunu, saatını isə Musa götürüb. X qardaşdır, bu bilmirəm. Fuadın saatını götürən qardaş Musanın da telefonunu götürüb. İndi heç biri özünkünü götürə bilmir deyə, heç biri özünkünü götürə bilmir. Deməli, Fuad özünkünü götürə bilməz. Musa da özünkünü götürə bilməz. Deməli, Fuadın telefon və saatını ya Səlim götürüb, ya Nail götürüb. Hər ikisində. Ya Səlim götürüb, ya Nail götürüb. İndi deyir ki, Səlim Nailin telefonunu götürüb. Səlimdə olan Nailin telefonudur. Deməli, Nail, yəni Səlim Nailin telefonunu götürübsə, da Musanın telefonunu götürə bilməz. O zaman buradan Səlim variantı çıxır. Deməli, Fuadın Nail kiminkini götürüb onda nəyi götürüb? Demir burada Nailinki kim götürüb? Deyir, Nail kiminkini götürüb. Nail Fuadın saatının, Musanın telefonu. O da olur B variantı. Yuxarıdakiləri biz telefon demişik, aşağıdakıları saat demişik. Telefon, saat. Musa'nın telefonu, Fuad'ın saati. Ona görə olur B variantı. 23. Əminə, Fəridə, Əzizə, Türkan, Səmanın peşələri modelləyər. Aha. Onlardan bir dəqiqə yer varmı orada?
çəkməyə. Biraz formada çəkək, üstündə çəkərik. Ev yox. Hə, deməli Əminə, Fəridə, daha sonra Əzizə, Türkan və Səma. Bunların peşəsini bizdən soruşur. Yəni cədvəlimizi qursaq. Hı -hı. İndi baxaq. Modelyer, deməli, bəziləri burada modelyer deyil. Daha sonra memardır, yazıcıdır, kimyaçıdır və geoloqdur. Onlardan peşəsi memar olan digərlərini ad gününə çağırıb. Əminə hamıdan ad günə tez gəlib. Deməli, Əminə memar deyil də. O zaman Əminə memar ola bilməz. Əzizə yazıcı, Səma isə memar deyil. Deməli, Əzizə də yazıcı deyil. Əzizə yazıcı deyil. Səma da memar deyil. Daha sonra Daha sonra nə ola bilər? Deməli, Əminə özü deyir kimyaçıdır. Əminə kimyaçıdırsa, digər variantlar boşda artıq. Bunlar da minus olacaq. Qonaqlardan Türkan modelyerin gəlmədiyini görüb ona zəng vurdu. Deməli, Türkan qonaqlardan deyir Türkan. Deməli, Türkan özü ad günü olan deyil. Yəni, Türkan özü memar deyil. Eyni zamanda Türkan özü modelyer deyil. Əzizə özü də ad gününə modelyerdən tez gəlib. Deməli, Əzizənin özü də nə modelyerdir, nə memardır. Çünki Əzizənin özü ad gününə gəlib. İndi bizdən Əzizənin elə peşəsini soruşur. Əzizə o zaman nə qalır elə? Birbaşa öz qabağında geoloqdur. Olur. 23 Y variantı. Heç digərlərini tapmağa ehtiyac yoxdur. Bizdən elə Əzizəni soruşur. 24. Qırmızı, yaşıl, sarı, göy və səhra rənglər kartların hərəsi 1-dən 5-ə qədər nömrələnib və təkrarlanmır. Sarı kartın nömrə deməli 5 dənə rəngdir. Qırmızı, hı -hı, yaşıl, sarı, göy və səhrayı. Sarı kartın nömrəsi ən kiçik deyil və qırmızıdan böyükdür. Bir də bilmirik. Səhrayı sarı kartdan daha böyükdür. Yaşıl kartın nömrəsi mürəkkəb. Yaşıl onsuz bizdə bir dənə mürəkkəb var 4-dür. Deməli yaşılda 4-dür. Göy kartın da nömrəsi cütdür. O zaman göy kart 2-dir. Daha sonra sarı kartın nömrəsi ən kiçik deyil. Deməli 1 ola bilməz sarı, 2 ola bilməz. O zaman sarıya nə qalır? 3 və qırmızıdan daha böyükdür. O zaman qırmızı da 2 ola bilməz. 1-dir. Səhraya da qalır o zaman 5. 5 də sarıya da həqiqətən sarıdan daha böyükdür. Bizə də səhranı soruşur. A variantı. Sonra gəlirik belə bir suala 25. Bunu bu tərəfdən böyük bir cədvəl çəkək. Burada da çünki adları çox verib. Deməli, adlar kimlərdir? Maksud, Leyla, Orxan, Paşa, Nigar, Rıza və sona Tahir, hələ var adlar. Deməli, sona Tahir və Zaur. Bunların hamısı kinoya baxırlar və hər rəsi də 9 nəfər olmalıdırlar. Bəli. Bu 9 nəfərdə 3 dənə kinoya baxır.
Deməli, apokalipsis kinoların adında yuxarıdan qeyd edək. Apokalipsis, Avatar və Titanic. Avatar. İndi baxaq. Deyir ki, mhm, Paşa Orxan Rza Titanicə baxmayıblar. Paşa, Orxan və Rza. Bunlar heç vaxt Titanicə baxmayıblar. Burada bu zaman. Tahir Sona Zaur Avatara baxmayıblar. Tahir, Sona və Zaur. Bunlar da Avatara baxmayıblar. Aha. Titanic, Apokalipsis filminə yalnız Paşa və Rza baxıb. Apokalipsisə yalnız və yalnız Paşa və Rza baxıb. O zaman Rza ilə Paşa buradadır. Onda digərləri bunlara baxa bilməz. Onda yerdə qalanlara pluslarımızı məcburiyyətdən buralara yazsaq. Onda bura minus. Bura indi bilmirik. Bura plus. Bura plus. Bunları da bilmirik. Deyir ki, indi Titanicə baxanların sayı hansındaydı? Avatardan bir nəfər azdı. İndi baxaq görək. 2 nəfər olsa burada da qaldı 7 nəfər. 7-nin də biz fərqi 1 olan necə parçalaya bilərik? 3, 4. Deməli, Titanicdə 3 nəfər olmalıdır. Avatarda 4. Titanicin onsuz 3-ü var. Avtomatik bunlar minusdur. Avatara da qalır. Neçə 4 nəfər qalmalıdır. Burada hansısa yanlış gedib deyəsən. İndi bizdən kimi soruşur? Avatar. Avatar olsa Sona, Tahir və Zal. Bir dəqiqə, Avatar. Avatar buradadır. Bir dəqiqə burada. Hə, biz burada niyə plus qoyduq? Çünki burada plus ola bilməz axı. Burada minusdur. Burada plus ola bilər. Deməli, avatara kim baxıb? Musa, Leyla, Orxan və Nigar. C variantı. Bir dəqiqə. C-də deyil. B-dədir. Leyla, Maqsud. Musa yox, Maqsud, hə. Ona görə olur B variantı. 26. Məryəm, Şəbnəm, Orxan, Kənan riyaziyyat üzrə olimpiadada ilk 4 yer tutdular. Hər birinin deməli, yenə hər sətirdən biri doğrudur. Deməli, adları yazsaq, Kənan, Məryəm, Orxan və Şəbnəm. Bunlardan deməli Kənanın ikincidir. İndi ikisindən biri doğru olmalıdır. Əgər Kənanın ikinci də olduğunu qəbul eləsəm, onda Məryəm üçüncüdür, səhvdir. Məryəm üç ola bilməz. Kənan indi əgər ikincidirsə, Kənan birinci ola bilməz. Deməli, Kənan birinci olmağını səhv qəbul eləsəm, Şəbnəm ikinci. Necə olur? Bir nəfər eyni anda ikinci ola bilməz. Bu formada mümkün deyil. Onda belə çıxır ki, mən əvvəldən səhv gəlmişəm. Ona görə başdan düzəldirəm. Onda Kənanın ikinci olmağı doğru yox, Kənanın ikinci olmağını səhv qəbul edirəm. O zaman Məryəmin üçüncü olması düzdür. Kənan birincidir. İndi baxaq, əgər Kənanın ikinci deyilsə, birinci olduğunu qəbul eləsəm, Şəbnəm düşür ikinci. Şəbnəmə düşür iki. Hə, Şəbnəmin ikinci olmağı səhvdir onda. Əgər Kənanın birinci olduğunu doğru qəbul eləsəm. Gəldim Orxanın ikinci olması. Orxanın ikinci olmasını doğru qəbul eləsəm, Məryəmin dördüncü olmağı səhvdir. Həqiqətən də Məryəm dördüncü ola bilmir. Məryəm üçüncüdür. Bizdən də ilk, indi baxaq. Əgər Kənan birinci, Orxan ikinci, Məryəm üçüncüdürsə, Şəbnəm də onda dördüncüdür. İndi bu varianta görə görək hansı variant ödəyir. Deməli, Kənana biz dedik ki, birincidir. Orxan ikinci, Şəbnəm
Üçüncü Məryəm dördüncü. Bir də baxaq. Kənan birinci, Orxan ikinci, Y variantı uyğun gələr. 26-cı suala. Keçək növbəti 27-28 tipli suallara. 27-də deyir ki, belə bir piştaxtalar qurulub, həmin bu piştaxtaların nömrələri artan sırada düzülüb və bunlardan bəzilərində meyvə, bəzilərində tərəvəz satılır. İndi baxaq görək. Nişərdə deyir ki, bizə eyni növ maldan 3 və daha çox satan piştaxta yanaşı gəlmir. Maksimum ikisi yanaşı gələ bilər. İkinci ilə üçüncüdə həmişə meyvədir. O zaman ikinci ilə üçüncü meyvədirsə, bizdə birinci ilə dördüncü meyvə ola bilməz. Deməli, tərəvəzli tərəvəzdir. Çünki hardasa 3 ilə daha çox olmaz. B ilə D indi hardadırsa tərəvəzdir. Y dördüncüdür. Onsuz Y hamısında dördüncüdür. Bu isə heç bir xeyri yoxdur. F-dən dərhal əvvəl C, dərhal sonra B gəlir. Deməli, C, F bu olmalıdır. F-dən dərhal əvvəl C, dərhal sonra B gəlir. Deməli, A variantı cavabda BFC gəlir. CBF, hələ ki B-də problem yoxdur. CFB, C-də də problem yoxdur. D-də də problem yoxdur, Y-də problem var. C, F, B ayrıdır. Ona görə B, C-də üçündən biridir. 7-də tərəvəz satılır. 7-yə baxıb görürəm ki, D düşür. D-də də həqiqətən nədir? Tərəvəzdir. Şərtdə olsa mənə deyir. Bir də deyirdi ki, mənə B-də tərəvəz satılır. Əgər CFB üçüncüyə düşürsə, burada üçüncüdə meyvədir, axı, ona görə B səhvdir. CFB burada da üçüncüyə düşür, D də səhvdir. Ona görə həqiqətən birinciyə D-yə tərəvəz düşür, yeddinciyə də tərəvəz düşür, CFB ardıcıldır, Y-də dördüncüdür. Ona görə C variantı. 28. Deməli, yenə ticarət mərkəzi sualı. Aliyə, Ayla, Danil, Mehriban, Səfər dostlarına ad günü hədiyyə almaq üçün ticarət mərkəzinə gedirlər və onlar uyğun olaraq 1, 3, 5, 7, 8 saat vaxt keçiriblər. Ayla ticarət mərkəzindən sonuncu çıxmır. Hamıdan gec Aliyə çıxır. O zaman Aliyənin belə çıxır ki, Aliyə ticarət mərkəzində 8 saat vaxt keçirir. Səfər ailədən 2 saat çox vaxt keçirdir. İndi ailədən 2 nə ola bilər? Ya 1, 3, 3, 5, 5, 7. İndi onu bilmirik. Ailə sonuncu deyil. Aliyə də bu bir dəqiqə. Aha. Ailə sonuncu deyil. Daha sonra Mehriban Danildən dərhal sonra ailədən isə əvvəl çıxır. Deməli, Mehriban ilə Danil ardıcıldır. Deməli, Mehriban Danildən dərhal sonra. Deməli, Danil Mehriban. Ailədən isə əvvəl çıxır. Deməli, bu üç dənə ardıcıllıq belə getməlidir. Səfər ailədən 2 saat sonra çıxır. Deməli, səfər də ailədən daha sonra çıxmalıdır. O zaman ən axırıncıda ailəyə çıxır. 5 nəfərdilər. Birinci Danil çıxır o zaman 1 saat. Mehriban 3 saat. Beşinci Ayla. 7 saat səfər və 8 saat da ailəyə. Səfər o zaman düşür 7 saat Y variantı. 23-cü sualda. Keçirik növbəti 28-ci sualda doğrusu. 29-cu suala. Baxaq. Buraları bir təmizləyək. Deməli, idmana aid bir sualdır. Gülər, Sevinç, Fatimə və digərləri. Deməli, deyir ki, Gülər, Sevinç, Fatimə alidə müxtəlif adlarını yazacaq. Gülər, Sevinç, Fatimə, alidə. 4 nəfərdilər. Hı -hı. Deməli, karate, judo, aikido və kung fu. Digərləri isə burada artıq hamısını bir üstündə yazmaq olar, yəni ayrı-ayrılıq sətirlər kimi. Bu bizim ayrıca xəttimiz olsun. Digərləri hansılardır? Dilləri. Hərəsi də bir dil bilir. Çin dili, Yapon dili, Monqol,
və tatar dili. İndi baxaq. Aikido ilə kim məşğul olsa, Aikido ilə məşğul olan qız tatar dilini də bilir. Yəni bunlar eyni adam olmalı. Daha sonra Gülər ilə Sevinç Kung Fu və Karatedə deyirlər. Gülər ilə Sevinç Kung Fu və Karatedə deyirlər. Gülər burada deyil, Kung Fu'da da deyil. Sevinç də burada deyil, burada deyil. Fatimə Monqol dilini bilir. Hə, eyni zamanda da bunlar Çin dilini bilmirlər. Gülər ilə Sevinç. Fatimə Monqol dilini bilir. Amma Kung Fu'da döyüşə bilmir. Onda burada minus. Onda Kung Fu'ya gedir Ali'də. Bunlar onda olur minus. İndi baxaq görək. Onda burada olur. Avtomatik. Minus. Onda burada olur. Minus. Ali'de o zaman növbəti nə qalır? Çin dili. Onda Kung Fu və Çin dili digərləri önəmli deyil. Keçirik növbəti suala. 29 da dedi. A variantı oldu. 30-cu sual. Kafedəki yəni baxaq. Hə. Kafedəki menyu hərəsindən 5 ədəd olmaqla ya 5 3 ədəd olmaqla orta dəqiq buranı təmizləyək. Hə. Deməli 3 dönər, 3 firkartov, 3 ayrandır və hərəsindən də kiçik, orta, böyükdür. Deməli kiçik ölçülü dönər ilə, deməli dönərin kiçiyi nə edir? Yalnız orta ölçülü kartof götürə bilər. Deməli yalnız orta ölçülü kartof, kartofun ortasını götürə bilər. Orta ölçülü dönəri ilə, orta ölçülü dönəri ilə yalnız orta və böyük firkartof. Deməli orta kartof və böyük kartof götürə bilər. Böyük dönəri ilə, dönərin ən böyüsü ilə hər üç ayran götürə bilər. Ayranın kiçiyin, ayranın ortasın, ayranın böyüsün. Daha sonra kiçik firi kartof ilə yalnız kiçik ölçülü ayran götürə bilər. Kiçik firi kartof ilə kartofun kiçiyi ilə yalnız kiçik ayran götürə bilər. Ayranın kiçiyini götürə bilər. Orta ölçülü firi kartof ilə kiçik ölçülü ayran. Deməli orta ölçülü firi kartof burada var da artıq. Deməli orta ölçülü ilə nəyə götürə bilərik? Kiçik və orta ölçülü ayran. Deməli ayranın kiçiyini də götürə bilər. Ayranın ortasını da götürə bilər. Burada da ayranın kiçiyini götürə bilər. Ayranın ortasını götürə bilər. Böyük ölçülü piri kartofu ilə isə hər üç ölçüdə ayran götürə bilər. Deməli burada da ayranın hamısı ola bilər. Ayran kiçik, ayran orta, ayran böyük. Bir hansı olmaz? Hansılar götürmək olmaz? Orta ölçülü dönər ilə kiçik ölçülü ayran. Mən orta ölçülü dönər götürsəm, kiçik ölçülü kartof götürəcəm. Kiçik və hansı olur olsun fərqi yoxdur. İstənilən halda orta ölçülü ayran götürə bilirəm. Deməli adı düzdür. B variantına baxaq. Kiçik ölçülü dönər ilə böyük ölçülü ayran. Kiçik ölçülü mən dönər götürsəm, orta ölçülü kartof götürəcəm. Orta ölçülü kartofla da mən ancaq kiçik və orta ayran götürə bilərəm. Böyük ayran götürə bilmərəm. Ona görə B variantı səhvdir. Bizdən də səhvi soruşur. Hansı ola bilməz. 32. 5 qardaşlar bu yaşlarında Hüseyn Cavaddan böyükdür yaşca. Deməli Hüseyn Cavaddan daha böyükdür. Əlidən isə kiçikdir. Süleyman ən böyükdür. Əli də yaşca Elvindən kiçikdir. Deməli Əli də Elvindən daha kiçikdir. Onda Elvin Əlidən daha böyük olacaq. Elvin Əli. İndi yaşları da uyğun olaraq 13, 14, 15, 18 və 19. Ən böyük hansı oldu? 50-ni soruşur bizdən yəqin ki 15 yaşında olan. O da olur 50 D variantı. 32-ci sual. Buralar biraz təmizləyək. Deməli 32-də nə deyir? Hı -hı. 6 maniyədən ibarət yarışdır. Aha, bu adlar var.
Hər müəyyənə yalnız bir iştirakçı keçə bilməlidir və yarışı tərk edir. İştirakçıların göstərdiyi nəticələr haqqında məlumat belədir. Elməddin yarışı Hüseyndən tez tərk edib. Deməli, Elməddin ən axırıncı ən birinci tərk edib. Yox, bir dəqiqə. Elməddin yarışı Hüseyndən tez tərk edib. Elməddin Hüseyndən tez gedib. Hüseyn hələ davam edir. Elmir Səməddən azdır, Ömərdən çoxdur. Elmir, bu Elməddindir. Səməddən az keçib. Fatih Səməddən daha çox keçdi. Hüseyn yalnız 2 maniyə keçdi. Deməli, baxaq görək. Elmir kimdirsə, Elmirdən. Səməddən az keçib, Ömərdən çox keçib. Səməddən az keçibsə, deməli Səməd daha çox maneə keçib. Yəni qaliblər sırasındadır belə deyək. Ömər də Elmirdən azdır. Daha sonra Fatih Səməddən də çoxdur. Hüseyn isə ancaq 2 mərhələ keçə bilir. Elməddin də Hüseyndən yarışı daha tez tərk edib. Deməli Elməddin 1 maneə keçib. Hüseyn 2 maneə keçib. Neçə nəfərlər? 6 nəfərdirlər. 3, 4, 5, 6. 6 nəfərdirlər. Deməli Ömər onda 3 maneə keçmiş ola bilər. Çünki 1-2 olmur. Elmir o zaman 4, Səməd 5, Fatih 6 maneə keçir. İndi yarışı sonuncudan əvvəl kim tərk etdi? Sonuncudan əvvəl tərk etmək nə deməkdir? Bir dənə baxaq. Sonuncu tərk edilən kim olur? Qalib olmuş olur. Düzdürmü? Yəni ən çox keçən qalibdir. 6-cı Fatihdir. Qalib budur. Sonuncudan əvvəl də kim keçib? Səməd. Ona görə cavab olur Y variantı. Keçək növbəti suallara. Deməli, keçək 33, 34, 35 bunlara baxaq. Yavər, İsmail, Əbülfəz, Gülyaz və Nəzrin sinif dəftərin 5 günü növbətçi qalırlar. Məlumdur ki, Gülyazın növbəsi Əbülfəzdən bir gün sonraki gündür. O həftənin sonuncu 2 günü növbətçi qalır. Deməli, Gülyaz Əbülfəzdən bir gün sonradır və sonuncu 2 günüdür. O zaman Gülyaz 5-ci gündür. O zaman Əbülfəz olur 4. İsmailin növbəsi Yavərdən sonra gəlir. Bu həftənin ikinci günü növbətçi qalır. İsmailin növbəsi Yavərdən sonra gəlir. Demək, İsmail ikinci gündür. Yavər da o zaman birinci gündür. O zaman Nəzrinə hansı qalır? Üçüncü gün A variantı. Keçirik növbəti 34, 35. Aydın, Rəşad, Cəbrayıl, Famil qonşu binalarda yaşayırlar. Kimin hansı binada yaşadığı haqqında sorulaq. Famil nə birinci, nə dördüncü cavabını verdi. Aydın ikinci binada dedi. Aha. Cəbrayıl isə dördüncü binada yaşamadığını dedi. İndi baxaq görək. Aydın, Rəşad, Cəbrayıl və Famil. Famil nə 1, nə 2, 4-dür. Deməli ki, 3-dən biridir. Aydın 2-də yaşayır. Əgər Aydın 2-dədirsə, Famil də 1-də deyil, 4-də deyil, 2-də də deyil. Deməli, Famil 3-dür. Daha sonra Cəbrayıl 4-də yaşamır. Cəbrayıl 4-də yaşamırsa, o zaman Cəbrayıl 1-dədir. Rəşədə də qalır 4. Deməli, bizdən kimi soruşur? Famil Cəbrayıl 4-də yaşayır. Xeyr, Cəbrayıl 4-də yaşaya bilməz. Daha sonra Cəbrayıl 1, Famil 2 də ola bilməz. Aydın 2, Rəşad 4, Cəbrayıl 1, Famil 3, C variantı. 35. Aydan Samir, Elnara, Elxan, Gülay adlı 5 dost müəllim həkimdirlər və müxtəlif şəhərlərdə yaşayırlar. Baxaq indi yenə adlarımızı düzək. Deməli, Aydan, Samirə, Elnarə, Elxan və Gülay. 5 dostlar müxtəlif şəhərlərdə yaşayırlar.
Deməli, müəllim, həkim, mühəndis, rəngi başqa yerə götürək. Deməli, müəllim, həkim, mühəndis, daha sonra vəkil və mühasib. Bakı, Gəncə, Sumqayıt, Qax və Şəki. Bu şəhərlərdədirlər. Həmçinin bu dostlar haqqında məlumdur ki, Aydanın uşaqlıq arzusu həkim olub. Deməli, Aydan həkim deyil. Hazırda o Bakı şəhərində biologiya. Deməli, Aydan o zaman müəllimdir, avtomatik və Bakı şəhərindədir. Deməli, digərləri səhvdir. Gülay Aydanın uşaqlıq arzusu olan peşəyə nail olub, yiyələnib. Demək, Gülay həkimdir artıq. Gülay o zaman olur həkim. Avtomatik onsuz bunlar minusdur. Bunlar olacaq minus. Burada olacaq minus. Və o Gəncədə deyil. Gəncədə deyil. Samira peşəsinə uyğun olaraq konstitusiyanı yaxşı bilir, nə qaxtada, nə şəkidədir. Deməli, Samira o zaman kimdir? Vəkildir. O zaman Samirə vəkildir. Avtomatik o zaman bura minus, buralarda minus. Və o nə qaxdadır, nə də şəkidədir. Daha sonra Elxan Sumqayıtda deyil. Elxan Sumqayıtda Elxan buydu. Elxan. Elxan Sumqayıtda deyil. Elxan mühasib deyil. Mühasib olan kimdirsə, Gəncədə işləyir. İndi Gəncədə olan mühasib olacaq. İndi baxaq. Elxana bir dənə bura qaldı. S-la olan kim idi? Mühəndis. Hə. Elxan onda mühəndisdir. Avtomatik bura minus. O zaman bura Elnarəyə qaldı. Mühasib. Mühasib olan Gəncədə işləyir. Elnarə o zaman Gəncədədir. Avtomatik bunlar minus. Burada minus. İndi burada bir dənə Sumqayıt qaldı. Sumqayıt o zaman qalır. Samirə. Avtomatik bura. Minus. Vəssalam. İndi baxaq görək. Elnarə hansı şəhərdə peşədə çalışır? Elnarə mühasib və Gəncə. C variantı. 36 maraqlı bir sual idi. Yenə yaş məsələləri. Deməli, Bəhruz Leyladan kiçikdir. Deməli, Leyla Bəhruzdan o zaman böyükdür. Bəhruz Leyladan kiçikdir. Ceyladan isə böyükdür. Xalid ən kiçik deyil. Nə Fidan, nə də Xalid Ceyladan böyükdür. Deməli, Xalid də Fidan da Ceyladan kiçikdir. Amma Xalid ən kiçik deyil. O zaman Fidan ən kiçikdir. Sonra Xalid, sonra Ceyla, sonra da bu formada gedir. O zaman Fidan və Fidan ən kiçik olduğuna görə ən az yaş ondadır 18. Bəhruz da ikinci olduğuna görə ən çox yaş yox 24 yaş Bəhruzdadır. Ona görə olur Y variantı. 37 5 dost. Emin, Kamil, Zaur. Zaur B-də deyil. Emin ya A. Deməli, Emin, Emin, Kamil, Zaur. Deməli, biz bunu onda yenə cədvələn quraq. Adlar bayaqçı kimi. Deməli, Emin, Kamil, Zaur, Fuad və Məhəmməd. Bunlar 5 dənə binada yaşayırlar. Deməli, Emin A-dır, B-dir, C-dir, D-dir və Y-dir. Zaur B-də deyil. Ay, Zaur B-də deyil.
Zaur hardaydı? Ha, Zaur buradadır. Yerini seçmişim. Bura Zaurdur. Demek Zaur B'de değil. Rengi de değişik. Emin ya A'ya Y idi. O zaman Emin ya A'ya Y idisə B, C'de değil. Zaur və Məhəmmədin ali təhsili var. ACD-nin isə ali təhsili yoxdur. Demək, Zaur ilə Məhəmməd ACD-də deyillər. Zaur ilə Məhəmməd ACD-də deyillər. Zaur Məhəmməd A-da deyil, C-də deyil və D-də deyil. O zaman Zaura qalır hara? Y. Zaur Y-dədirsə, o zaman Məhəmmədə qalır B. Məhəmməd B-də yaşayır. Y variantı. Keçək növbəti. 38-ci suala öncə lövhəni təmizləyək. Hı -hı. Deməli. Hı -hı. Hı -hı. Gez təmizlənir biraz. Deməli, keçirik sonra 38-39 suallara. İndi 38. Ayna qırmızı göcü kağızlardan 5 ədəd düzbucaqlı, 3 ədəd dairə və 2 ədəd üçbucaq kəsib, fiqurların 4-ü qırmızı, ikisi yaşıl və 4-ü göy rəngdədir. İndi baxaq. Deməli, göy, qırmızı, yaşıl rəngdə kağızlardan 5 ədəd düzbucaqlı. Deməli, bizim 5 dənə düzbucaqlı var. 3 ədəd dairə var. 2 ədəd də üçbucaq var. Və rənglər də qırmızı, göy, yaşıldır. Fiqurların 4-ü qırmızıdır. İkisi yaşıldır, 4-ü göydür. Üçbucaqların heç biri qırmızı deyil. Dairələrin hər biri müxtəlifdir. O zaman belə çıxır ki, e, dairələrin hər biri müxtəlif rəngdədirsə, bir qırmızı, bir göy, bir yaşıl. Və və bizə deyir ki, üçbucaqların heç biri qırmızı deyil. O zaman üçbucağın qırmızı deyilsə, yaşılla göy ola bilərdi. Yaşılla göy ola bilər. Və yaxud bir dəqiqə bu qalsın hələ. Düzbucaqlardan ikisi göydür. İki dənə göy rəng buradadır. Bir dənə göy rəng buradadır, 3 rəng. Bir dənə göy qaldı. O bir dənə göy də avtomatik gəlir bura. Və yaşıllardan da 2 yaşıl var. Yaşılın biri buradadırsa, avtomatik bir dənə də yaşıl buradadır. Çünki qırmızı ola bilməz. Daha sonra ikisi göydürsə, deməli yaşılların ikisi də getdi. Göylərin hamısı getdi. 4 dənə göy var. Qırmızı qaldı bir dənə. Bu 3 dənə qırmızı, o 3 dənə də qırmızı buradadır. Vəssalam. Deməli, düzbucaqlının ikisi göy, üçü qırmızıdır. Yaşıl dərəsindən bir, üçbucaqlı da bir göy, bir yaşıldır. Düzbucaqlı hansı səhvdir? Üçü qırmızıdır, doğrudur. Dairələrdən biri göydür, doğrudur. Düzbucaqlardan biri yaşıldır, xeyr. Düzbucaqlı heç yaşıl gəlib çatmayıb. Ona görə C variantı səhvdir. Üçbucaqlardan biri yaşıl, bir göydür, o da düzdür. 39. Aşağıdan yuxarı nömrələnmiş, doğru 5, 4, 5 nömrələnmiş rəflərə kitab, qılavuz, güldan, suvenir və sair qoyulub. İndi baxaq görək. Deməli, aşağıdan yuxarı nömrələnib. 1, 2, 3, 4 və 5. Hər dəfə yalnız bir əşya qoyulub, qlobus ikilədir. Burada qlobusdur. Kitab dərhal üstündə. Kitab qlobusun dərhal üstündədir. Demək, kitab 3-dədir. Şəklin olduğu rəfin nömrəsi təkdir və sonradan biridir. Üstə biridir. Deməli, şəkil 1 ola bilməz. Çünki şəklin altında suvenir var. 3 də ola bilməz. O zaman şəkil 5-dir. Güldanın olduğu rəfin nömrəsi tək deyil. İkisi qalıb. Güldan onda 1 ola bilmirsə, Güldan 4-dür.
Bir də qalır o zaman nə? Suvenir. Suvenir. İndi mülahisədən hansı doğrudur? Şəkil qlobusun rəfdən altda çəpdədir. Şəkil qlobusul xeyr, bu səhvdir. Kitab 3-cü rəfdə deyil, səhvdir. Qlobus 4-dədir, səhvdir. Qlobusun 2-də olduğunu gözləyib. Suvenir 1-dədir, doğrudur. Kitab olan rəf qlobusla suvenin arasındadır, xeyr. Ya da səhvdir. 40-cı sual. Kərim, Sabir, demə bu 4 nəfərdirlər. Bunlar marketə gedirlər. 3 qonşu, 3 nəfərdirlər daha doğrusu. Və marketlərin də adı bəllidir. Deməli, buraları da silək. Davam edək. Deməli, Kərim, Sabir, Tahir 3 nəfərdirlər. Marketə gediblər. Marketlərin də adı məhsul, bolluq və bərəkətdir. Deməli, 3 dənə meyvə, tərəvəz və şirniyyat alıblar. O zaman bunu da yaza bilərik yanaşı. Lego bunu da fərqli rənglə yazaq. Deməli, meyvə, tərəvəz və şirniyyat. Deməli, Kərim məhsuldan alıb. Kərim gedib, Kərim məhsuldan alıb. Kərim məhsuldan alıb. Deməli, digərlərini almayıb. Digərləri də məhsuldan almayıb. Sabir bolluqdan alıb. Onda bura ola bilməz. Burada ola bilməz. Tahir o zaman bərəkətdən alıb. Sabir tərəvəz almır. Sabirinki aldığı tərəvəz deyil. Bolluğa gedən şirniyyat almır. Bolluğa kim gedib? Sabir. Sabir şirniyyat da almır. O zaman Sabirin aldığı nədir? Meyvədir. Plus. Tahir tərəvəz alır. Tahir də gedir tərəvəz alır. Onda avtomatik bunlar minusdur. Onda burada minusdur. Burada minusdur. Şirniyyatda bu alır. Hansı fikir doğrudur? Sabir de tərəvəz alır. Xeyr. B səhvdir. Sabir şirniyyat alır. Xeyr. Meyvə alır. Kərim meyvə alır. Xeyr, şirniyyat alır. Y variantı. Bir də Kərim şirniyyat alır. Y variantı. Bitdi. İndi buraları indi silək ki, aydın görünsün. Keçirik 41-ci suala. Son 5 sual. Ayda Sevinç, Emilya, Emin, Aygün adlı 5 dost. Hı -hı. Demək, yenə cədvəlimizi vursaq. Ayda Sevinç, Emilya, Emin və Aygün. Demək, bunlar 5 dostdular. Hı -hı. Menecer, oy, menecer, psixoloq, laborant və satıcı. Və eyni zamanda 5 dənə də şəhərə gedirlər. A, B, C, D və Y. Deməli, A, B, C, D, Y. İndi baxaq. Aydənin uşaqlar arası psixoloq olması olsa da o menecerdir. Deməli, Aydə menecerdir. Və hardadır? A şəhərində. Onda o digərləri bu şəhərdə ola, bu şəhər, Aydə digər şəhərlərdə ola bilməz. Digərləri də A şəhərində ola bilməz. Aygün Aydan uşaqlıq arasında olan psixoloq olub o zaman. Aygün psixoloqdur. O zaman digərləri. Psixoloq ola bilməz.
və B şəhərində çalışmır. Deməli, A gün B-də deyil. Daha sonra sevinc operatordur. Ha, bir dəqiqə mən operator yazmamışam bura. Bir dəqiqə. O zaman buranı bir yer eləyək burada. Hı -hı. Hı -hı. Ben birində bölək. Yox, bölmək olmayacaq. Operatoru gəl sağ tərəfdən yazaq. Deməli, operatoru da buradan yazaq. Deməli, operator kimdir? Operator sevincdir. Sevinç operatordur. Sevinç. Ha, burada operatordur. O zaman digərlər operator ola bilməz. Sevinç həmçinin digərlərdə ola bilməz. Daha sonra kim gəlir? Və sevinç D ilə Y-də işləmir. Sevinç D ilə Y-də yoxdur. Emin də C-də yoxdur. Emin C şəhərində yoxdur. Satıcı olan B-də işləyir. İndi satıcı kim olsa B-də işləyəcək. Hı -hı. Emin də satıcı deyil. O zaman Emin satıcı deyilsə B-də də işləmir. Emin avtomatik qaldı. Laborant. O zaman avtomatik bular. Minuslu yenə. Emin laborantdırsa, aha, Acun olsa bu ola bilməz. Daha sonra Acun olsa bəllidir. Acun olsa burada da ola bilməzdi. Bir dəqiqə Eminə laborant qalıb, bəli. Daha sonra Emin burada ola bilməz. Bizə nə kimi soruşur? Emilia. Emilia'nı soruşur. Emilia avtomatik qalır satıcı. Emilia satıcıdırsa deməli B şəhərindədir. Çünki 4 dənə minus var, 5 dənə minus var. Hı -hı. Emilia deməli bizə menecer deyil, psixoloq deyil, laborant deyil, operator deyil. Ona görə bura qalır ona plus. Hə, bu A şəhərdir. Ona görə olur B şəhərində satıcı 41-ci sual. Ekranı təmizləyək. Keçək növbəti suala. Hı -hı. 42. Mağazada bir gün ərzində fərqli modellərdən bu e, kompüterlər satılıb. Şərti yaman böyükdür bunun. Deməli, Acer biz onu biraz onda bu tərəfdən çəkək. Daha sonra HP, Dell və Toshiba. 4 dənə kompüterdir. Görə başqa nələr verib? Yaddaşları 4, 6, 8, 16-dır. 4, 6, 8 və 16-dır. Eyni zamanda bunları alanlar Səməd, Elgün, Aytaç və Adəmdir. O zaman adlar da yazsaq. Bəlkə adları yan tərəfdən yazaq. Hı -hı. Deməli adlar Səməd, Elgün, Aytaç və Adəmdir. Daha sonra komutanın adları Acer, HP, Dell və Toshiba'dır. Zaten bunların qiymətləri də var.
Qiymətlər də 400, 560, 600 və 800-dür. İndi görün dola ehtiyac olsa onlar da yazarıq. Bəlkə ehtiyac olmadı. Baxın indi ən baha satılan kompüter Aytacın aldığı Dell'in operativ yaddaşı həcmi 8 GB deyil. Deməli ən baha qiymətə satılan kompüter Aytacındır. Deməli o da qiyməti o zaman nə qədər olacaqsa 680 manat. Aytacdadır və Aytac Dell alıb. Dell alsa da onun operativi 8 deyil. Bizden operatifin azalma sırasını soruşur. Daha sonra kompüter modelinin adı ilə alıcısının adı eyni hərflə başlayan. Baxaq görək. Acer deməli Aytacda artıq Dell-dir. Aytac ola bilməz. HDTA. Daha doğrusu HPTA. Hansılar qaldı? Adəm qaldı. Adəm deməli Acer alıb. O da digərlərini ala bilməz. Hı -hı. Operativ yaddaşın həcmi ən az olmasa da, deməli ən az deyil. Adəmdə 4 deyil. Səmədin aldığı 600 manatlıq kompüterin və Dell'in operativ yaddaşından azdır. Deməli, Səmədin aldığı 600 manatlıq, Səməddə deməli 600 manatlıqdır. Və Dell'in operativ yaddaşından azdır. Hər ikisinin operativ yaddaşından azdır. Deməli o zaman eee Acer ən az deyilsə 3 olacaq. İkisindən də azdırsa avtomatik Acer 6 qalır. Və və burada Aytatda 8 deyildisə, Aytatda 8 deyildisə 6 da olmayacaq. Və Dell'dən 6 azdır. O zaman Dell'ə nə qalacaq? 16 qalacaq. Çünki 8 ola bilməzsə 6-dan da böyük olmalıdır. 16 ola bilər. O zaman bura minusdur. Buralar da avtomatik minusları doldurduq. Burada minusdur. O zaman Səmədin aldığı 600 manatlıq kompüterin ramı 8 olmuş olur. Çünki deyir ki, Səməddən də kiçikdir 6. O zaman Səmədə 8 qalır. Avtomatik bura plus, bura minus. Bütün yaddaşları artıq tapdıq. İndi görək kimin kompüteri kimdədir. LG-nin aldığı HP-nin qiyməti. Deməli, LG-nin aldığı HP olacaq. Deməli, o zaman HP-nin yaddaşı 4-dür. Acer-in yaddaşı 6-dır. Daha sonra IQ-nun aldığı Dell-dir. 16'dır. Səməddə də aldığı 8. İndi ardıcıllıqla və salam yaddaşları tapdıq. Acer birinci, yəni Acer-ın ardıcıllığını düzürük. Deməli ən az olan 4-dür. HP, yəni 2. Daha sonra 6 Acer-dır. 1. Daha sonra 8 Səməddədir. Səməddə olan olsaydı Səmədin kompüteri. Yox bir dəqiqə Səmədin kompüteri. Hə, Səmədin kompüterinin avtomatik nə qalacaq? Toshiba qalacaq. Çünki 4 dənə kompüterdir. Toshiba 4 gəlir. Ən çox olan da Dell-də o da 3. 2, 1, 4, 3 B variantı. 42-ci sual. Belə bir uzun gedişdi. Sual idi. Keçək növbəti suala. 42-də bir dəqiqə baxaq görək. Azalan sırası ilə düzün deyir. Biz artan sıra ilə düzmüşük. Azalan deyir. Azalan deyirsə o zaman tərsinə olacaq. 3, 4, 1, 2 B variantı yox. A variantı biz artan sırada düzmüşük. 43. Bir sinifdə 12 şagird 1-dən 12-yə qədər nömrələnib, 4 komandaya bölünüb, qırmızı, mavi, yaşıl və sarı. Hərəsində də 3 dənə 3 nəfər var. İndi baxaq. Şərtin ardı yuxarıdadırmı? Hə, 2 dənəsi də yuxarıdadır. Deməli, 4 dənə komandadır. Qırmızı, yaşıl, mavi, mavi.
yaşıl və sarı. Aha, davam eləyək. Ədədlər də indi baxaq. 3 və 8 nömrəli şagirdlər eyni komandadadır. Hər komandada da 3 nəfər var. Bir nömrəli şagird mavidədir. Amma 7 nömrəli şagird onun komandası da deyil. O zaman hərəsində 3 dənə rəqəm ola bilərsə, mavidə 1-dir. Aha. Amma 7 onda deyil. Mavidə deməli 7 olmayacaq. 4 və 9 fərqli komandadadır. 10, 11, 12 yalnız biri qırmızıdadır. Yaşılda 6 var. Aha. Daha sonra 4 qırmızıdadır. 4. Sarı komandada 2 nömrəli şagird var. Sarıda 2 var. Daha sonra 5 sarı və qırmızıda deyil. 5 əgər sarı və qırmızıda deyilsə, ya mavidədir, ya yaşıldadır. O zaman 5 buradadır. 3 və 8 də eyni komandadadır. İndi 3, 8 hər ikisi eyni yerdə olacaq. Baxaq görürüz, ardı yuxarıda nə deyir? Mavi də təkdir. Sarı komandadakı ikisinin nömrəsi 3-ə bölünür. Deməli, mavidə təkdir ancaq. Deməli, tək 1-dən 12-yə qədər tək ədədlər hansılardır? 1, 3, 5, 7, 9, 11. Demək, 1 onsuz da mavidədir. İndi 3, 5, 7, 9-dan da 5 o zaman belə çıxır ki, mavidədir. Çünki ya sarı, qırmızı deyilsə ikisindən birindədir. Yaşıl mavidən birində. Daha sonra 7 onun komandasında 7 mavidə deyil. 10, 11, 12-dən də yalnız biri qırmızıdadır. 4 və 9 fərqli komandalardadır. 4 nömrəli şagird qırmızıdadır. Sarıda 2 nömrəli şagird var. Yaşıl, sonra sarı ilə bağlı nəsə demişdi yuxarıda. Sarıların ikisinin 3-ə bölünür. Sarıda olanlardan da ikisi 3-ə bölünür. İndi baxaq. Gəl bunu da qabaq-qabaq qarşı-qarşıya yazaq bunları. 5-i buraya yazaq. Sarıda indi ikisi 3-ə bölünür. 6 deyil. Sarıda 6. Yerdə qalanlar hansılardır? E, 2, 4, 6, 8, 10, 12. İndi baxaq. 6 gedib, 2 gedib, 4 gedib. Daha sonra sarıda növbətlər isə 3-ə bölünənlərdir. Deməli, sarıya nə gedə bilər? 3, 9, 12. İndi baxaq görək. 4 və 9 müxtəlif komandalardadırsa, 3 və 8 eyni komandadadır. Deməli, əgər mən sarıya 3-ü götürmək istəsəm, o zaman 8-i də götürməliyəm. Bu mümkün deyil. Çünki o zaman 8 3-ə bölünmür. O zaman sarıya 3 getmir. Sarıya 9-u götürsəm və 12-ni götürsəm. 10, 11, 12-dən yalnız biri burada da ola bilər. Məsələn, 9-dan 12-ni götürə bilərəm. Hər ikisi 3-ə bölünür. Başqa variant qalmamışdı. Demək 9-dan 12 ilə getdi artıq. 9 ilə 4 fərqli komandalarda da doğrudur. Daha sonra 4 qırmızı yaşılda altıdır. 10, 11, 2-dən yalnız biri qırmızıdadır. İndi 10 ilə 11-dən biri burada olacaq. 3 və 8 eyni komandadadır. Deməli 3, 8 burada ola bilməz. 3, 8 burada ola bilməz. O zaman mən məcburam ki, 3 ilə 8-i bura göndərim. Eyni komandada olsun. Çünki mən qırmızıya 10, 11-i qoysam, 3, 8-i eyni anda ora qoya bilmirəm. İndi 10 ilə 11-dən də yalnız biri buradadırsa, bəs 7 hardadır? 7 qalıb baxın. Təkrarlama varmı? Hə, biz həmən burada ki 10-u, 11-i bura yazsam,
Çünki 12 buradadır, 10 oradadır. O zaman 11'i buraya yaza bilərəm. 7 də o zaman bura düşür. Çünki mavidə 7 ola bilməz. Çünki 11'i buraya yazsam, 10'u buraya yaza bilərəm. Fərqi yoxdur. O, hə, 10, 11'dən, hə, indi bitdi artıq. Biri bizə nəyə soruşur? Yaşılda hansı rənglər var? Yaşıl onsuz bəllidir. 6, 3, 8. Baxaq. 43, bəli, 6, 3, 8. Y variantım var. Belə bir son suallar biraz daha gedişatlı suallardır, daha çoxdur. İndi baxaq 44-45 son iki sualımız qalıb. Onunla da bu bölməni də yekunlaşdıraq. Növbəti bölmələrin izahında yerləşdirəcəyəm. Təzə suallar, bu hər biri yeni gələn suallardır. 44 məzunlar birinci sinif şagirdləri üçün kitab, karandaş, gələcək oyuncaqdan hədiyyə dəst almaq qərarına gəliblər. Mhm. Şagirdlərdə deməli hansılardır? Kitab, karandaş 2, dəftər 3, gəlincik 4, puzzle 5, oyuncaq 6. Hədiyyə dəst almaq qərarına gəliblər. Şagirdlərin hərəsində hər bir əşyadan bir dəfə istifadə etməklə 3 əşyadan ibarət neçə müxtəlif fərqli hədiyyə dəstə hazırlamaq olar? Hərəsindən bir dəfə. Mhm. Bizim 6 hədiyyəmiz var. Və şagirdlərin hərəsində hər bir əşyadan bir dəfə istifadə etməklə 3 əşyadan ibarət. O zaman biz təkrarlamanın qabağını almalıyıq. Bizim 3 dənə əşyamız ola bilər. Əgər mən birinci yerə hamısını yaza bilərəm, 6. Tutaq ki, dəftəri götürdüm. Mənim artıq 5 dənə variantım qaldı. Tutaq ki, karandaşı da götürdüm. Bu da oldu 4 dənə variant. 6 vur, 5 vur, 4. Bu da edir necə? 120. 120 halda biz ədəd düzəldə bilərik. Yəni ədəd deyəndə 120 formada hədiyyə dəstə düzəltmək mümkündür. 45-ci sual indi bizə deyir ki, niyə silinmədi? Ha, bir dəqiqə. 45-ci sual 45-də deyir ki, Könül, Mələk, Nail, Polad, Vaqif idman malları mağazasından 6 dənə top alıblar. Daha sonra 2 çanta, 2 papaq, 2 idman kürə və 1 bilyard stolu alırlar. Onların hərəsi 2 və yaxud 3 mal alıblar. Hı -hı. Hı -hı. Onların hərəsi 2 ya da 3 mal alıblar. Könül və Lalə hər biri yalnız 2 top alıblar. Demək, Könül və Lalənin hərəsində 2 dənə top var. Nailin aldıqları arasında bir dənə top var. Naildə bir dənə top var. Hələ ki. Bir top. Deməli 5 dənə top artıq getdi. Hı -hı. Deməli neçə növ mal var? Top, çanta, papaq, idman köynəyi, bilyard. 5 dənə mal var. Deməli Vaqif papaq, top, bilyard almayıb. Papaq, top, bilyard almayıb. Deməli ya çanta alıb, ya bilyard alıb. Deməli Vaqif, lakin 2 növ mal alıb. 2 növ mal alıbsa, o zaman Vaqif çanta ilə Vaqif idman köynəyi götürüb. İdman köynəyi. Polad yalnız bir çanta bir papaq alıb. İndi 2 papaq var idisə, onda biz belə eləyək də. Adları yazaq, hər birinə qabağından aldıqlarını düzək. Deməli, Könül, Lalə, Mələk, Nail, Polad, Vaqif. İndi aldıqlarını aparıb qarşılarına yazaq. Deməli, Könül və Lalə 2 top. Lalə də 2 top alıb.
Nail də ən azı bir top alıb. Demə bizim hələ bir. Alanların da hərəsi ya 2 ya da 3 mal alıb. Mələk bilyard stolu və papaq almayıb. Mələkdə bilyard stolu ilə papaq yoxdur. Deməli yerdə qalanlardan nəsə alıb. Bizə Nail, Polad və Vaqif bu son üçü lazımdır. İndi baxaq görək. Vaqif lakin 2 növ mal alıb. İndi Vaqifin aldıqlarından Polad yalnız bir çanta bir papaq alıb. Demək Polad bir çanta alıb, bir papaq alıb. Daha sonra Vaqif Vaqif 2 dənə mal alıb. 2 növ mal alıb. Hansıları alıb? Çanta ilə idman köynəyi. Deməli 2 növ buradadır, 2 növ buradadır. 4. Nail bilmir indi hələ nə maili alıb. Deməli Mələk də 2 növ alıb. Deməli neçə ümumilikdə bizim neçə malımız olmalı idi? 6, 2, 2, 10, 12, 13 dənə mal olmalı idi. 2, 4, 6, 8, 2, 4, 6, 7, 8, 9, 10, 11'i alınıb. Amma bizə neçə olmalı idi? 13 dənə olmalı idi. Deməli, Könül Lalə artıq ala bilməz. Vaqif artığını ala bilməz. Deməli, Nail ən azı bir top alıb. Deməli, Nail yerdə qalan ikisini də alıb da. Çünki ümumi 13 olmalıdır. Mələk ikisini alıb. Bunlar ikisini alıb 6. Polad da ikisini alıb 8. Vaqif ikisini alıb 10. Nail birini alıb 11. Yenə də ikisini ala bilər. Deməli, bu son üçü Nail, Polad və Vaqif neçəsini ala bilər? Deməli 2, 2 plus 3. Maksimum dənə 7 dənə mal alıblar. Nə olduğu önəmli deyil. Bu da belə sonuncu sualın izahı. Son suala biraz xeyli vaxt apardı. Yeni əlavə olunan sual tiplərdir. Növbəti sualın izahında görüşənədək kanalı izləyib abunə olmağı unutmayın. Sağ olun.